Şəkidə 2022-2023-cünün yekunlarına əsasən rayon üzrə 600-dən yuxarı bal toplayaraq ali məktəblərə qəbul olan məzunlar və Respublika Fənn Olimpiadası müsabiqə və digər yarışlarda qalib olmuş şagirdlərlə görüş keçirilib. Tədbirdə Şəki şəhər icra hakimiyyətinin başçısı, Şəki Zaqatala Regional Təhsil İdarəsinin müdiri, təhsil işçiləri, qazilər iştirak edib. Çıxış edənlər yüksək nəticə göstərmiş tələbə və şagirdləri təbrik edib, daha da böyük uğurlar arzulayıb. Daha sonra yüksək bal toplamış məzunlar və təhsil aldığı məktəbdə uğurlar ilə fərqlənmiş şagirdlər təltif ediliblər. Tədbir bədiyisi ilə davam edib.